Bakıda Dövlət Avtomobil Nəqliyyatı Xidmətinə etiraz əlaməti olaraq yolu bağlayan tır sürücüsü Rəmiş Cəfərov həbs olunub. Onun barəsində 15 sutka həbs qərarı çıxarılıb. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin yaydığı açıqlamada da bildirilir. Qeyd edək ki, bugün səhər saatlarında 4 yük maşını Heydər Əliyev prospektində yolu bağlayıb. Air Group şirkətinin sürücüləri Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi Anar Rızayevə və şöbə müdiri Malik Əliyevə etiraz edirdilər. Onlar tırlardan birinin üzərinə bizi bu həddə çatdıran Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi Anar Rızayev və şöbə müdiri Malik Əliyev icazə vərəqələrini verin. Məhsullar xarab olmaq üzrədir. Müflis olmuşuq. Sözlərini yazıblar. Tırların yolu bağlı saxlaması nəticəsində nəqliyyatın hərəkətində bir müddət böyük tıxac yaranıb. Sonradan Dövlət Yol Polisi İdarəsinin əməkdaşları yolda nəqliyyatın hərəkətini bərpa ediblər.